Sosial müdafiə və təminat sayəsində 3 milyarddan çox vəsait ayrılıb. Amma hazırda çoxlu müraciətlər və narazılıqlar var. Xəzər xəbərin məlumatına əsasən bunu Milli Məclisin iclasında deputat Tar Cərmli deyib. O qeyd etdik ki, həmin sayda qənaət edilən vəsaitlər hesabına qazilərin problemləri həll edilə bilər. Deputat əlavə edib ki, müharibə iştirakçılarına diqqət artırılmalıdır. Onlar şəhid olmaya bəsə, yaralanmaya bəsə, o demək deyil ki, diqqətdən kənarda qalmadılar. Müharibə veteranlarına verilən 80 manat təqaüd azdır, bu məbləği artırmaq lazımdır deyə Tarix Şərmli əlavə edib. Qeyd etdik ki, həm 1-ci Qarabağ müharibəsi iştirakçılarına, həm də Vətən müharibəsi iştirakçılarına prezidentin aylıq 80 manat təqaüd verilir.